kamil bir insan, qəddar insanların yaşadığı bir kəndə gəlib çatır. Və kəndə çatar çatmaz insanlar onu başlayırlar pisləməyə, təhqir etməyə, döyməyə. Osa heç birinə cavab vermir. İnsanlar nəhayət bezib soruşurlar ki, sən niyə özünü müdafiə eləmirsən? Niyə cavab vermirsən bizə? İnsan dedi ki, mən sizdən qabaq olduğum kənddə söz vermişdim ki, insanlara pislik eləməyəcəm. Niyə? Ona görə ki, axı mən sizə qarşı nəsə bir pislik eləsəm, siz onsuz da bugün mənə qarşı elədiklərinizi həyatı boyu yadınızda saxlayacaqsınız. Və bu sizin üçün ən böyük cəzadır. Sizin yadınızda qalacaq ki, siz mənə qarşı nə qədər pislik elədinizsə, mən heç bir cavab vermədim. Və özünüzü günahkar hesab edəcəksiniz. Mən istəmirəm bundan artıq siz hər hansı bir pislik görəsiz həyatınızda. Amma qarşı kənddəsə insanlar başqa oldular. Onlar məni yaxşı qarşıladılar, mənə qarşı mehriban oldular və mən onlardan uzaqlaşanda onlar ən əziz hədiyələrini mənə verdilər. Bu hədiyələri mən özümlə daşıyıram və onlar da xatırlayır ki, belə bir insana qarşı yaxşılıq ediblər. İndi seçim sizindir. İstəyirsiniz, pislik eləməyə davam edin. Siz bununla yaşayacaqsınız. İstəyirsiniz, mənə qarşı yaxşılıq eləyin və mənim adım yadınıza gələndə belə siz ən xoş xatirələri yada salacaqsınız. Bundan sonra nə cür yaşamaq sizin ixtiyarınızdadır, əziz dostlarım. Və insanlar nə qərar çıxartdı? Siz nə düşünürsünüz?